Tərtər rayonunda daha bir şəxs miniyə düşüb xəsarət aldı. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi ANAMA Tərtər rayonunda baş verən mina hadisəsi ilə bağlı əlavə məlumat yayıb. Məlumatda deyilir, aprelin 26-sında Tərtər rayonunun Suqovşan kəndi istiqamətində minalardan təmizlənməmiş ərazidə mina hadisəsi baş verib. Mina təmizləmə fəaliyyətinə cəlb olunan Beynəlxalq Avrasiya Mətbuat Fondu qeyri-hökumət təşkilatının sürücüsü 1990-cı il təvəllüdlü Babaşov Xəzər Taryeloğlu xəsarət alıb. Xəsarət alan şəxsin sağ ayağı topuqdan yuxarı nahiyədən travmatik amputasiya edilib. Vəziyyəti stabil qiymətləndirilir. Qeyd edilib ki, işğaldan azad edilmiş ərazilərdə mina və patlamamış hərbi sursat təhlükəsi davam etməkdədir. ANAMA bir daha vətəndaşları təhlükəli ərazilərdə diqqətli olmağa çağırır.